Kənd təsərrüfatı Muxtar Respublika iqtisadiyyatının aparıcı qüvvəsi olub, əhalinin səmərəli məşğulluğunun təmin edilməsində mühüm sahədir. Bu baxımdan Muxtar Respublikada kənd təsərrüfatı inkişaf etdirilir, əhalinin yerli ərzaq məhsulları ilə təminatında və emal sənayesinin inkişafında mühüm yer tutan heyvandarlıq sahəsi üzrə müvafiq işlər görülür. Heyvandarlığın inkişaf etdirilməsi, heyvandarlıq məhsullarının artırılması, məhsulun keyfiyyətinin yaxşılaşdırılmasında mal qaranın tam dəyərli yem payları ilə yemləndirilməsi və yem bazasının yaxşılaşdırılması mühüm məsələlərdəndir. Naxçıvan Muxtar Respublikasında heyvandarlığın inkişaf etdirilməsi, eləcə də məhsuldarlığın yüksəldilməsi və məhsulun maya dəyərinin aşağı salınmasında heyvanların yemlənməsi ilə yanaşı onlara tam dəyərli yemlərin verilməsi vacib məsələlərdən biridir. Nəzərə alsaq ki, heyvanları tam dəyərli yemlərlə yemləndirmədikdə, işte, heyvanlarda demək ət-süd məhsuldarlığı aşağı düşür, cavan heyvanlar inkişafdan qalır və heyvanların demək ki, bala vermə qabiliyyəti zəifləyir. Mal qaranın yemləndirilməsi gigiyenasının tələblərini nəzərə alsaq, heyvanlara lazım olan zülallar, vitaminlər, karbohidratlar və s. orqanizm üçün vacib şərtlərdən biridir. Bunun üçün heyvanları demək yemləndirilən zaman demək bunlara diqqət etmək lazımdır. Heyvandarlıqda qışa hazırlıq mühüm proseslərdən biridir. Bunun üçün də bu işdə fermer və sahibkarların üzərinə bir sıra vəzifələr düşür. Soyuq və nəmli havalarda heyvanların sağlamlığını və məhsuldarlığını qorumaq üçün düzgün saxlama və yemləmə şəraiti yaradılmalıdır. Qışlama dövründə mal qaranın vitaminli yemlərlə yemləndirilməsi əsas şərtlərdən biridir. Belə ki, qışlama dövründə Muxtar Respublikamızın fermer təsərrüfatlarında mal qaranın qaba və qüvvəli yemlərlə yemləndirilir. Mal qaranın qışlama dövründə yemlər verilən zaman yemlərin demək tərkibinə xüsusilə fikir verilməlidir. Çünki eyni tərkibdə, eyni növdə yemlər verilən zaman davamlı verildikdə heyvanlarda müəyyən xəstəliklərin baş verməsinə gətirib çıxarır. Çünki heyvan orqanizminə lazım olan zülallar, vitaminlər, minerallar qəbul edə bilmir. Ona görə də demək yem payının düzgün təşkil olunması əsas məsələlərdən, şərtlərdən biridir. Heyvanlara yem verilən zaman çalışmaq lazımdır ki, həmin yemlər demək yağış, qar sularının təsirindən xarab olmasın. Çünki onlara xarab yemlər davamlı verildikdə heyvanlarda demək mədə bağırsaq xəstəlikləri əmələ gəlir ki, bu da demək onların zəifləməsinə gətirib çıxarır. Qış fəsli yaxınlaşdıqca heyvanların yaşayış şəraitini yaxından müşahidə etmək lazımdır. Belə ki, bu dövrdə heyvanlara əlavə qulluq göstərilməlidir. Bəzi hallarda fermerlər qışa hazırlığı tam və lazımı səviyyədə apara bilmirlər. Məhz bu səbəbdəndir ki, çox vaxt arzu olunmaz nəticələrlə qarşılaşırlar. Soyuq hava şəraitində immun sisteminin zəifləməsi ilə əlaqədar olaraq, heyvanlar bir sıra xəstəlikləri asanlıqla yoluxa bilirlər. Bunun üçün də qışa hazırlıq kompleks şəkildə həyata keçirilməlidir. Qışlama dövründə tövlədə havanın temperaturunu nizamlamaq əsas şərtlərdən biridir. Çünki yerli mal qara saxlanılan tövlənin temperaturu 8-12 dərəcə olduğu halda cins mallardan alınmış buzovların 3 aylığa qədər buzovların temperaturu 20-25 dərəcə olmalıdır. Çünki onların bədən temperaturu formalaşmadığı üçün demək onlara istiliyin verilməsi normal olmalıdır. Digər məsələlərdən biri də tövlədə havalandırma sisteminin düzgün təşkil olunmasıdır. Əgər bu düzgün təşkil olunmadıqda heyvanların nəticəsindən ayrılan amoniak qazı əmələ gəlir ki, bu da onların sağlamlığına mənfi təsir göstərir. Baytarlıq təbabəti hər bir cəmiyyətin sosial-iqtisadi həyatında rolu durmadan artan, insanların keyfiyyətli ət və süd məhsulları ilə bağlı tələbatının ödənilməsində müstəsna əhəmiyyətə malik olan bir sahədir.
Muxtar Respublikamızda ardıcıl şəkildə həyata keçirilən səmərəli tədbirlər nəticəsində aqrar sektorda inkişafa nail olunması kənd təsərrüfatının digər sahələri kimi heyvandarlıqda da öz əksini tapıb, məhsul istehsalında kəmiyyətlə yanaşı keyfiyyət amilini başlıca məqsədə çevirib. Əldə edilən nailiyyətlər isə ümumilikdə bir amilə, əhalinin ərzaq təhlükəsizliyinin təminatına, insan sağlamlığının qorunmasına yönəlib. Bu məqsədlə hazırlanan 2020-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında Baytarlıq Təbabətinin İnkişafı üzrə Dövlət Proqramı Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2020-ci il 17 fevral tarixli sərəncamı ilə təsdiq edilib. Proqramda baytarlıq sahəsində dövlət tənzimlənməsi, dövlət nəzarəti və əlaqələndirmənin həyata keçirilməsi, heyvandarlıq təsərrüfatlarında elmi nailiyyətlərin, qabaqcıl təcrübənin tətbiqinə nail olunması, Muxtar Respublikada yolxucu, parazitar xəstəliklərin baş verməsinin qarşısının alınması kimi bir sıra vəzifələr müəyyən edilib. Muxtar Respublikamızda heyvan xəstəlikləri ilə bağlı həyata keçirilən tədbirlərin profilaktik xarakter daşıması müstəsna əhəmiyyətə malikdir. Çünki epizodik vəziyyətin sabit saxlanması üçün qabaqlayıcı tədbirlərin görülməsi xəstəliklərin sonrakı müalicəsi ilə müqayisədə daha çox önəm kəsb edir. Dövlət proqramında nəzərdə tutulan heyvan mənşəli xəstəliklərin qarşısının alınması ilə bağlı profilaktik tədbirlərin görülməsi istiqamətində həyata keçirilən peyvəndləmə işləri də xüsusi əhəmiyyət daşıyır. Sarı rayonda 2020-ci ildə 36.924 baş iri buynuzlu, 131.967 baş xırda buynuzlu, 260.527 ədəd quş, 574 təsərrüfatda 12.754 arı ailəsi mövcuddur. Xidmətimiz bu il 2020-ci ilin başlayaraq 11-ci aya qədər iri buynuzlu heyvanlar arasında infeksiyon xəstəliklərə qarşı profilaktik peyvəndlər aparmışıq ki, bunlardan qarayara, dabaq, emkar, pasterilyoz, ayıski xəstəliklərinə qarşı profilaktik peyvəndlər yekunlaşmışdır. O cümlədən xırdabunuzlu heyvanlar arasında da infeksiyon xəstəliklərə qarşı profilaktik peyvəndlər aparılıb ki, qarayara xəstəliklərinə qarşı, dabaq xəstəliklərinə qarşı, bradzot, çiçək, brüsselyoz xəstəliklərinə qarşı rev-1 işlamından istifadə olunmuşdur. Ona görə ki, bugünkü gün əminliklə söyləmək olar ki, rayon ərazisində heç bir infeksiyon və iti gedişli invaziyon xəstəlikləri baş verməmişdir. O cümlədən quşlar arasında lasota və tavan xəstəliklərinə qarşı profilaktik peyvəndlər də aparılıb. İnfeksiyon və invaziyon xəstəliklərinin qarşısını almaq məqsədi ilə dezinfeksiya işlərimiz də davam etdirilir ki, belə ki, bugünkü günə kimi 953 obyektdə 292.990 kvadrat metr sahədə dezinfeksiya işləri aparılmışdır. Bu da bugünkü gündə bəzi daxili yoluxmayan xəstəliklər və invaziyon xəstəliklərinin qarşısını almaq məqsədi ilə aparılmışdır. O cümlədən heyvanlar arasında fasilyoz xəstəliklərinə qarşı profilaktik peyvəndlər də aparılıb ki, bugünkü gün ona görə də heyvanlar arasında bəzi xəstəliklərin yoluxmasının qarşısını almaq deməkdir. Yay mövsümündə düzgün parazitar xəstəliklərə qarşı peyvənd aparılırsa, heyvanlarda fasilyoz gigantika, mallarda yastı kəpənəklərə qarşı peyvəndlər aparılırsa, mallar arasında qızdırma xəstəliyi də az müşahidə olunur. Yeni heyvan cinslərinin yaradılmasında suni mayalanmanın nailiyyətləri faktiki olaraq müasir dövrdə ən önəmli texnoloji metodlardan sayılır. Bu metoddan istifadə heyvandarlıq məhsullarının tez bir zamanda artırılmasını və heyvanların cins tərkibinin yaxşılaşdırılmasını təmin edir. Mən 10 ildən artıqdır ki, Şəhri rayonunda suni mayalanma mütəxəssisi kimi fəaliyyətə başlamışam. Əvvəllər bu işə təzə başlayanda mən bir ilə bir 800 baş, 1000 baş ancaq suyunu mayalama yolla malları mayalırdım. Artıq bu keçən illərdən sonra da bunun artıq əhəmiyyətini vətəndaşlar görürsən sonra indi 3000 başdan artıq mal mayalıyırım ildə. Suyunu mayalama yolu ilə alınmış bizorlar deyək ki, bir yaşında 200-220 kiloqram ət verirdisə, təbii mayalamadan bunlar verirdi, ardasa 80-90-100 kiloqram çək artımı verirdi. Ondan sonra deyək ki, suyunu mayalama olan düyələri bir yaşında, məsələn, ki, onlar ilkinə doğmuş düyələr, ardasa bir 10 litrə qədər süd verir. Lakin bu yerli düyələr,
Onlar bir ilkinə doğuşda hardasa bir 2 litr, 3 litrdən artıq süd vermirdi. Süni mayalamanın əhəmiyyətlərindən biri də odur ki, bunlar xəstəliklərin qarşısında çox gözəl alır. Belə ki, bu süni mayalama yolu ilə alınmış buzovlarda deyək ki, bu brusolyoz, vibrioz, trixomonoz, parativ, vərəm kimi xəstəliklərin qarşısı alınır. Ondan sonra süni mayalama yolu ilə deyək ki, məsəl deyirəm, bizim bu bəzi yerlərdə biz bunları mayalayarkən, biz bunları demək, hər kəndin özünə uyğun cinsləri bunlarda biz tədbiq edirik. Belə ki, bizdə də dağ kəndlərində bizdə var Gümüşlü kəndi, Cağazir kəndi, ondan sonra Axura kəndi və bunlarda biz deyək ki, Aberdin Angus cinsi orada çox gözəl dözür, ona görə də o cinsi vırırıq. Şaro Atli cins və Şarole orada bunlar inkişaf etdirir onu. Sonra deyək ki, bu orta zonalarda, aralıq zonalarında. Onlara da biz Holstein Fries, Simmental, Şivet sinslərini oralarda biz bunları tətbiq edirik. Ondan sonra süni maylama ilə alınmış bizovlar yerli maylardan fərqi odur ki, bunlar xəstəliklərə dözürlər. Bunlar xəstəliklərə dözdüyünə görə də bunlardan biz çox gözəl effekt alınır. Uzun müddətdə heyvandarlıqla məşğulam. Ailə təsərrüfatımı böyütməklə xüsusi gəlirlər əldə etmişəm. 2008-ci ildən süni maylama ilə öz təsərrüfatımda tətbiq edirəm. Bu da ki, mən gəlirlərimə yaxşı təsir eləyir. Ət və süd məhsuldarlığında böyük gəlirlər əldə etmişəm. Təsərrüfatımdan şəxsən bu il 4 dənə böyük dana satmışam ki, onun da hərəsinin 370 kilo ətləri olubdur. Muxtar Respublikamızda suni mayalanma işinə xüsusi diqqət yetirilir və bu istiqamətdə maddi texniki bazanın gücləndirilməsinə yönələn tədbirlər həyata keçirilir. Suni mayalanma mərkəzinin yaradılması ilə bağlı görülən işlər dövlət baytarlıq xidmətinə mütəmadi olaraq müvafiq texnika və ləvazimatların təqdim olunması bu sahədə yeni nailiyyətlərin əldə edilməsi üçün geniş imkanlar yaradır. Heyvandarlığın inkişaf elətdirməsi, onların məhsuldarlığının yüksəldirməsi və əhalinin sağlam və keyfiyyətli ət və süd məhsulları olan tələbatını öləmək üçün dövlətimiz tərəfindən bir sıra işlər görülür və dövlət proqramları qəbul olunur. Və biz də bu proqramların icrası ilə əlaqədar olaraq yerlərdə olur və maarifləndirici görüşlər keçiririk. Heyvandarlığın məhsuldarlığının yüksəldirməsi üçün süni mayalanmanın əhəmiyyəti çox böyükdür. Çünki süni mayalama əhəmiyyəti ondan ibarətdir ki, heyvanların cins tərkibi yaxşılaşdırılır və onların məhsuldarlığı yüksək olur. Yerli mallar, məsələn, 1 illik inəklər 100 kiloqram ət çıxarımı verirsə, süni mayalamadan doğulan mallar 200-250 ət çıxarımı verir. Süni mayalamanın əhəmiyyəti ondan ibarətdir ki, həm qısırlığa qarşı mübarizə aparılır, heyvanların təbii cütləşmə yolu ilə yoluxan bir sıra xəstəliklər vardır ki, əsasən vərəm, brusolyoz, fibrioz, trixomonoz kimi xəstəliklər süni mayalanmada yoluxmur. Həmçinin süni mayalamanın əhəmiyyəti ondan ibarətdir ki, heyvanların cins tərkibi yaxşılaşdırılır, damazlıq işləri geniş aparılır, heyvanlarda cinslər arası çarpazlaşmalar aparılır, köhnə cinslər yeniləri ilə əvəz olunur, həmçinin təsərrüfatda törədici buğalara ehtiyac duyulmur. Çünki hər hansı təbii cütləşmə zamanı bir törədici buğa 35-40 inək mayalaya bilirsə, süni mayalama yolu ilə 3000-4000 baş inəyi mayalamaq olar. Tövsiyəmiz ondan ibarətdir ki, yaxşı olar ki, heyvanların süni mayalama işləri aparsınlar və bu onların həm məhsuldarlığın yüksəlməsinə səbəb olar, həm də iqtisadi cəhətdən ailə gəlirlərinin artmasına səbəb ola bilər. Muxtar Respublikamızda baytarlıq tələbəti ixtisası üzrə təhsil alan tələbələrin ödənişlərdən azad edilməsi, bu sahəyə göstərilən dövlət qayğısının yüksək səviyyədə olmasından xəbər verir. Görülən işlərin davamı kimi, dövlət proqramında baytarlıq tələbəti ixtisası üzrə təhsil alan tələbələr üçün təcrübə dərslərinin keçirilməsi ilə bağlı tapşırıq müəyyən olunub. Həmin tapşırığın icrasına uyğun olaraq 3-cü rübdə Naxçıvan Dövlət Universiteti və Naxçıvan Dövlət Texniki Kollecinin baytarlıq tələbəti ixtisasında təhsil alan tələbələrə Dövlət Baytarlıq Xidməti tərəfindən təcrübə dərslərinin keçirilməsi məqsədi ilə 2020-2021-ci tədris ili üçün tədbirlər planı hazırlanıb. Baytarlıq tələbəti kafedrası Naxçıvan Dövlət Universitetinin kafedralar arasında ayrıca bina ilə təmin olunmuşdur. Binamızda hər fənnə aid müvafiq laboratoriyalar quraşdırılmışdır. Laboratoriyaların içərisində
derslerin tədris edilməsində lazım olan avadanlıqların demək olar ki, hamısı vardır. Bundan başqa tələbələrimizə nəzəri biliklər verməklə yanaşı, həm də onların praktiki vərdişlərə yiyələnməsi üzərində çalışırıq. Ona görə baytarlıq tələbəti ixtisasında təhsil müddəti 5 il olduğuna görə biz tələbələrimizə həm nəzəri, həm də praktiki təcrübələrə yiyələndiririk. Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin 17 fevral 2020-ci il tarixli sərəncamına uyğun olaraq 2020-2025-ci illərdə baytarlıq tələbatının inkişafı üzrə dövlət proqramı qəbul edilmişdir. Bu proqrama əsasən baytarlıq tələbatı ixtisasının üzərinə də müəyyən vəzifələr düşür. Buna uyğun olaraq biz öz laboratoriyamızı zənginləşdiririk, daim çatışmayan avadanlıqlar, cihaz, alət və avadanlıqlar alırıq və bunun sayəsində biz tələbələrimizə nəzəri bilikləri öyrədirik. İstehsalat təcrübəsi və praktiki vərdişləri tələbələrimizdə formalaşdırmaq üçün isə Dövlət Baytarlıq Xidmətinin nəzdində olan məntəqələrə tələbələrimizi göndəririk. Tələbələrimiz müəllimlərimizlə bərabər daim öz üzərlərində çalışırlar, öz praktiki vərdişlərini artırırlar. Mən Naxçıvan Dövlət Universitetinə 2018-ci ildə qəbul olmuşam. Baytarlıq ixtisası üzrə və 3 ildir bu universitetdə təhsil alıram. Universitet bizə baytarlıq ixtisası tələbələri olaraq laborator şəraiti, əyani vəsaitlərlə işləmək üzrə bütün vəsaitləri təmin edirlər. Biz Naxçıvan Dövlət Universitetinin baytarlıq ixtisası tələbələri olaraq baytarlıq idarəsində bəzi dərslərimiz orada keçirilir və bu dərslərimizin əyani sürətdə keçirilməsi bizim bir mütəxəssis olaraq yetişdirilməmizdə daha çox şərait yaradır. Naxçıvan Dövlət Universiteti öz üzərinə düşən öhdəliklərlə yəni çalışır ki, biz gələcəkdə bir mütəxəssis olaraq xalqımıza, dövlətimizə yararlı bir vətəndaş olaraq yetişək. Biz həmçinin həkimlərlə qarşılıqlı işləyirik ki, bu da hər hansı bir yoluxucu xəstəliklərlə yoluxmuş heyvanlarla, yəni ət və süd məhsullarla və başqa məhsullarla qidalanan insanların sağlamlığına ciddi zərər vura bilər. Bu da insanların kütləvi sürətdə yoluxmasına və yaxud da ki, hər hansı bir xəstəliklə xəstələnməsinə səbəb ola bilər. Bunun üçün də biz universitet tələbələri olaraq mükəmməl yetişdirilməliyik, öz ixtisasımız sahəsində lazım biliklərə yiyələnməliyik. Universitetimiz bizə yay müddəti ərzində xaricdə təhsilimizi yəni mükəmməlləşdirmək üçün şərait yaradır. Türkiyə kurslu oluruq bir həftə müddətində. Yəni orada biz ixtisasımızı daha da mükəmməlləşdiririk. Tibb həkimləri insanların qeydinə qalır, baytar həkimləri isə ümumi bəşəriyyətin sağlamlığının qeydinə qalır. Dövlət proqramının icrası qida zəncirinin bütün mərhələlərində heyvan mənşəli məhsulların təhlükəsizliyinin təmin edilməsinin mühüm təminatı, insan amili həmişə önə çəkilən Muxtar Respublikamızda əhalinin sağlamlığına verilən dəyərin təzahürüdür.